Bəli, 20 yanvar faciəsinin 33-cü il dönümü ilə əlaqədar ziyarətçilərin Şəhidlər Xiyabanına axını davam eləyir. Daha bir əməkdaşımız hazırda xiyabandadır. Bizlə birbaşa bağlantıda əməkdaşımız Səbinə Siyablı olacaq. Salam Səbinə. Buyur, səni eşidirik. Salam İknur, hər vaxtın xeyir. Bəli, biz də Spes Xəbər xidməti olaraq Şəhidlər Xiyabanındayıq. Burada xeyli sayda insan şəhidlərin məzarını ziyarətə gəlib. Hər il olduğu kimi bu ildə yüzlərlə, minlərlə insanın axını müşahidə olunur. Hazırda bizimlə canlı bağlantıda paytaxt vətəndaşlarından biri də Asəf Nuraliyev yanımdadır. Fikirlərini soruşaq. Salam Asəf bəy. Salam. 20 yanvarla bağlı fikirlərinizi bizlə bölüşərdiniz, zəhmət olmasa. 20 yanvarla bağlı bizim xalqımızın umumi 100-cü günüdür. Yəni bu günlər xalqımızın qan yaddaşına çox dərin izlər buraxmış. Biz orta nəslin nümayəndəsi olaraq bu hadisələri canlı yaşamışıq. 17-si axşam mən bölgələrimizin birinə ezamiyyə getməli idim. Yəni bu hadisələrin canlı şahidi oldum. Axşam evdən çıxıb dəmir yol vağzalına gedə bilmədim. Rus hərbiçiləri şəhəri bütün giriş çıxışlarını bağlamışlar. Hər hansı bir zabitə yaxınlaşıb münasibət öyrənmək istəyəndə adama çox sərt münasibət bildirirlər. Ağır günlər idi. Xalqımızın canını onu görüb yaşamaq çox çətin idi. Uşaq, gənc, yaşlı, qadın heç kim bilmədən. Bildiyimiz kimi həmin vaxtlarda Azərbaycan televiziyasının mərkəzi televiziyamızın enerji bloku partladılmışdı. İnsanlar məlumatsız idi. Çaşbaş vəziyyətində qalan insanlar nə edəcəklərini, hara gedəcəklərini bilmirdilər. Çox çətin günlər idi. Şükürlər olsun ki, artıq bu günlər arxada qalıb. Ölkə başçımız Cənab İlham Əliyevin siyasəti ilə bağlı bütün bu ağır acılı günlər artıq arxada qalıb. Xalqımız bu günləri çox dərin üzündə, bu gün hamınız gördü, böyük izdiham var Şəhidlər Xiyabanında. Xalq şəhidlərimizi heç vaxt, heç zaman yaddan çıxarmır. Daima onların qoyduğu, getdiyi əməllər uğrunda mübarizə aparırlar. Bugün həddindən artıq, yəni biz bayaq təkrar elədiyim kimi, orta nəsil insanları kimi biz bu hadisələri canlı yaşamış. Çalışırıq ki, gənclərimizə həmin günləri xatırlarında xatırlayaq, daima onların yaddaşlarında qalsın. Nə demək olar? Hamınıza dərin üzündə başsağlığı verir. Xalqımızın başı sağ olsun. Çox sağ olun. Təşəkkür edirəm Asif bəy. Bəli, xalqımız bu faciəni heç zaman unutmayacaq. Bizim bu sahada çatdıracaqlarımız bu qədər. Buyurun, İknur, söz yenidən sizdədir. Təşəkkürlər Səbinə. Qeyd edelim ki, bizlə Şəhidlər Xiyabanından birbaşa bağlantıda əməkdaşımız Səbinə Siyablı idi.